Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintoseptum kanalındasınız. Bəli, nəhayət ilanın mədəsinin içinə giririk. Məncə çox əyləncəli bölüm olacaq. Gedək, qalxaq, gedək yuxarıdakı bu ilanın buynuzuna fürək, dadası Mimir fürsün. Və gedək ilanın mədəsinə. Sö, hazıram deyir. Davay, für görüm. Yazdıq ilan mazgı oldu da hər dəfə onu kimsə çağıranda. Aha, türlə ilan dostuymuş, onda belə çıxır. Aha. Onun dilində danışır ki, torun heykəli. Uyda. Ne zor danışır ha. Heykel yoktu deyir. Hala da mədəsində ola bilər. Deyir, içeri baxmaq için icazə veririm. Ya çıxıb baxa bilərsiniz. Ooo, hakikaten. İnan, o da hiç ona da xoş deyil bu. Ciddi sən ala, ilanın mədəsində, onsuz da gözləyirdi ilanın mədəsində. Niyə öylə artist deyilim ki, bilirdim ilanın mədəsində gedəcəyik ki, gidək. Əvvəlki bölümdən məlum idi, onsuz da. Və həqiqətən bunu edəcəyik. İmkan verəcəyik ilan bizi uçsun. Sən getmə. Yox, deyir, elə bir şey bıraxaram heç. Sən xəbərin yoxdur, dədən nələrin mədəsində gedib, nələrin mədəsində səyahət edib, haradalarda olub. Sən bilsən belə danışmazsın. Deyən, bəs qayıq ardadır? Maraqlı sual. Deyən. Gedək görək, o qayıq yerindədir. Əslində, hər bölüm gedirik, deyirik ki, qayıq görəsən yerindədir. Hər dəfə gedirik ki, yerindədir. Kimsə bizə görə qayığı yerinə qaytarır. Amma deyəsən, bu dəfə olmayacaq. Qayıq yerində. Niyə olacaq? Olacaq, oldu. Sən öl. Sağ olsun, oyunda kimdirsə gizlin... Aha, bu nə teksturda la? Bu nə teksturda la? Çox iğrənc teksturdur. Burasını biraz ekonomi eləyiblər, ya da ki, mənim komputerim gücü çatmır. Zaten azından dəri teksturu qalıb. Mimir, bəlkə hekayını bitirəsən? Hə, harada qalmışdı, hansı hekayə? Hə, ilk divin yaranmağından danışır. Deyəm, bu başı ardadır. Deyəm, bəlkə sən sonra danışaram. İndi ilanın mədəsinə gedirik. Aa, burada nə var? Burada sandıq var. Burada sandıq var, alay, sindiyənə kim burada olmamışıq. Tak, ilan, gözdə sən ağzı açıq biraz qal elə. Məncə buralarda ardasa saxlayıb gedib onu götürməliyik. Yadımızdan çıxmamış. Önəmli bir şey ola bilər içində. Deyir, hə, bu qardaşlar, qəribə yerlərdə olmuş, amma bu nəsə yeni bir şeydir. Məncə də, məncə də. Mən də çox vaxtı yeməyə çalışıblar. Nəysə, nəhayət mən dediyim temanda, dedi Kratos ki, mən də çox yeməyə çalışıblar, alınmayıb. İlana bax, səbir, prosto sakitcə bizi gözləyir səbiri. Sağ olsun. Prosto bu ilanə boyda də bu. Mən bunun razmirinə baxın. Bir də bunu yandıraq. Evet, salam. Götür görüm. Getdik. Ender kılıç kabzası topuzu. Ağırsızlık savaş. Bir de göster görüm nədir bu. Əfsanə bir şey oxşuyur. Bir düşmana yüksələn hiddet başarılı. Dur. Məndəki daha zordur. Gördüm canım azdı. Baltayla dalaşıram. Canımı bərpa eləmək için bu qədər. Çünki hər balta vuruşundan kisi bir şans var ki, mən şey eləyim. Canımı doldurum. Daha doğrusu can əlavə eləyim. Ağzın suyu axı, elinə baxın. Gəlləm, səbir ol, gözlə, bura uzaq yoldu biraz. Gəlləm, gəlləm, gedim sən mədənin içinə girim.
Nəysə. Əslində ilanla heç vaxt dalaşmaq istəmirəm, çünki çox zordur. Bilirəm, bilsəm çox şirindir mi, amma çox nəhəng və dəhşətlidir və bilmirəm niyə belə bundan ötürü belə snow gedirəm. Ləzzət edirəm o konkret ilan. Və istəmirəm bununla dalaşıb bunu öldürüm. Və ümumiyyətlə istəmirəm ki, öldürsünlər bunu. Çox pis məyus olaram da. Düzdür, əslində bilirəm əfsanəyə görə ölməlidir bu torla dalaşanda, amma yəni kim bilir? Uyda. Kim bilir, bəlkə heç. Yəni nəzərə alsaq ki, bu oyunda onsuz da hər şey real mifologiyada olduğu kimi deyil. Ona görə bəlkə burada da elə şey olmadı. Vso, ilan bizi utdu. Digit. Aha, mədə suyu. Mədə suyu nə cəb qayğımızı əritmir. Uy, da nə zor dəyə buralar. Bölümün adı elə də olsa ilanın mədəsində. Canavarın karnı. Mimirin gözünü bul. Mimirin gözünü axtarıq, heç bir şey. Qəribədir, mən o vaxtı yuxuda görmüşdüm ki, mən yemişdilər. Yox, prosta xatırladım ki, ayda buna bax, bağırsağıdır, nədir bu? Heykəl axtarıq, axtarıq. Başqa şey yoxdur bu da təsadüfən, sandıq zad. Kim bilir, ala bəlkə mədəsində sandıq zad da var. Sonra qaçırdarıq, ikinci dəfə qayıtmaq şansı da olmaz. Geyinsəm ilana denən ki, 50 gümüş qalıb orada mədəndə, onları onu götürüm. Aa, burada qızıl var zaten. Nədir aşağıda? Su burada yandırır. Mədə suyu da yandıracaq. Sən öl, sandıq dedim, güldüm. Amma buna bax, həqiqədən də sandıq var burada. Özü gümüş sandığıdır, gözlə. Gedək götürək. Nənə buna bax. Gümüş sandığı, sən öl. Gedək saxla görüm, saxla. Düş, bir sandığı götürək də gəlmişik. Ona bax, çəkic. Harada? Hə, görürüm, çəkic. Yoxluyum. Heç vecinə də olmadı ilanın. Gidək. Gidək, görək. Qabaqdadır çəkic. Çəkicin yanında olmalıdır. Gedək. Çəkic anı. Deyən, deyən, səhv elədim. Burada. Yuxarı çıxmalıyıq. Sonra kəndindən aşağı düşüb qayıdacaq. Hə, bizdə sarı xət görsəndir burada yuxarıda. Deməli, buralarda adlatısı bir yerdədir. Hə, düzdür. Ata, orada. Çıx görüm yuxarı. Buradan ara. Hə, gördüm. Buradan bura. Yox, bu çox uzaqdır. Aha, sandıq görürüm özdə əfsanəvi. Ha, dedim güldüm, amma həqiqətən deyil oldu. Bəs hara? Bu tərəf nə? Bəs hara? Deyir, hə, çox uzaqdır. Bildim də çox. Bacarmayacaq. Bəs nə arıq? Qaydaq. Deməli, yəqin nəyisə vurub salmalıyıq, əzməliyik, qaytarmalıyıq. Ki, açılsın imkan, hə? Açılsın imkan. Bu... Nəyisə, siz başa düşdünüz də. A, gördüm. Bir dənə də. Nəsə görürəm, orada bax. Mən də gördüm dayı onu. Onu bayaq deyərdim, vaxtında qalxmadan eləyərdik. Belə. Və salam. Qalx görüm. İndi eyni şey eləyirik, eyni yerə qalxırıq. Sadəcə orada taxtadan hoppanırıq. Və salam. Buradan belə, buradan da bura. Bunu da qaytarırıq. Qaytar görüm. Nə əcəb bu, bütün bunu udub və bu qalıb. Mimir, sən gözünü arada gözlədə bilər, Odin. Bilmirəm. Mən ki o gözlə görmürəm. Qoparlan gözlə.
Sıxarılan gözlə, pardon. Və sandıq hardadır la? Sandığı. Çıx görüm bura. Demək ki burada da düşmənlər olacaq. Çünki məntiqsiz olar burada düşmənlərin olmağı. Aha, bir dənə sandıq burada, bir dənə burada. Hoppan görüm. Aç görüm sandığı. Burada nə ola bilər? Uzaqbaşlı materiallardakı hansısa əfsanəvi paltar. Cinnət simvolu. Aç görüm sumkanı. Cinnət simvolu. Cinnət simvolu. Gəlimdən baxaq görək. Cinnət simvolu. Leviathanın gözü. Tüm balta fırlatmaların hasarını artırır. Dolum sürəsini artırır. Qüvvət azaldır. Yarım mükəmməl gözü. 3 saniye boyunca depar atmaq düşmən saldırınca hərəkətlərin əngələməsinin önünə geçən durdurulamaz aurayı kazandırır. Beşinə başa düşmədim. Aslında bu yaxşı bir şeydir. Bunu götürək. Bu bizə 3 saniye boyunca depar atmaq düşmən saldırılarınca hərəkətlərinin əngələnməsi. Nəsə mən belə başa düşdüm ki, mən hansısa bir gücü eləyəndə, məsəl üçün, vurur mənə qoymurlar, mani olurlar, yarıda saxlayırlar. Məsəl üçün, mən hansı ağır bir zərbənin yerinə yetirmək istəyirəm, gəl mənə vurur, mani olur mənə. Onun qarşısını alır, deyəsən. O, Mimirin gözü! Aha, gözdür. Başıma soğ onu, hər ehtimal qarşı. Biraz ehtiyatlı xayiş edəm. Bu, başın aşağısı çürüməyə başlayıb, yoxsa mənə elə gəlir? A, deyir, çox sağ ol, brad. Türün yolculuğu odasına dön. Gedək, dönək. Day bunun gözünü də aldıq. Getdik. Nəcə bir düz deyir, sevindi Mimir, dedi düzdür. Deyir, itirənə qədər qədərini bilmirik. Belə bir söz deyir təxmini. Necə hissdir Mimir? Deyə bilmərəm ki, tüm hiss eləyirəm özümü, amma... So, bizə lazım olan hər şey var. Nəhayət Jotunheim'a gedirik. Artıq bizi heç kim saxlamayacaq. Bax, brad, bəxtini sınama. Elə bir ifadə var, eşitməmsən. Yəni, tanrılar... Məsələn, atanın əsil oğlusan da, yəni əsil atanın oğlusan da deyir. Bunun atası da heç... Atası da tanrılardan qorxmur. İndi bizim Atrey də tanrılardan qorxmur. Bəs, söylə, necə çıxacaq? O nədir? Nədir o? Bu qorxucu idi. Bəlkə Yormungan mədəsini qıcıqlandırırıq. Yox, nəsə düz getmir. Demək ki, Baldur gəlir ilanı döşüyür. Nə baş verir? Hər şey pisdir. Hər şey gerilədir. Bitdi. Deyəsən, hücum eləyiblər. Dərbə yiyir, zərbə yiyir. Düzdür. Tələsməliyik. Razıyam deyir tamamilə. Mənə maraqlıdır, hansı bədbaxtı ilanı vurur. O boyda ilanın. Hop, bir də dəydi. Bərk tutun və yıxılmamağa çalışın. Çünki yıxılsa suyun içində, mədə suyun içində. Düşəcəm. Əy, Mimir dedi də yəni. Nə oldu, tüpürdü bizi ilan? Hə, tüpürdü. Bu nədə ala? Haradayıq, hala? Oyda, pox kimi yeri yapışdıq. Nə oldu, hala? İlan yıxıldı. Oğul, oğul. Mən yaxşıyam. İlana nə oldu? Ona nə olub? Biz elədi ona. Yox, yox, nəsə sehirli bir şey var orada, nəsə başqa bir şey. Ölü dev. Ölü nəhəng. Niyə ilan bu yeri seçdi? Ölü nəhəngin yanını. Ona bax. Nədir o? Baldur. Məncə Baldurdur. Yox, Freya. Freya. O bizim tərəfimizdə deyiləmi? Məncə yox, çünki öz oğlunu qorumağa gəlib o Balduru. Dünya ilanı nə olub?
Biz de bilmirik. Sən evindən uzaqsan. Oğlumu axtarıram, Baldur. Siz ikiniz. Mənə çox şey başa düşməyə kömək elədiniz. Onda bilmirsən hardadır? Yox. Amma ormanlar ve tarlalar onun adını çağırır. Meşələr ve tarlalar. O Midgard'dadır buralarda. En son arada ne vaxt görmüşsən onu? Çok uzun zaman bundan evvel. Hatta sen doğulmağından evvel. Bak. Sen benden de bir geri çekilirsen, korkursan. Mesele nedir? Nasıl olub? Nasıl olub? O otana. Geldi Baldur. Oğraş ilanı bu 100% vurdu, keyləşdirdi. Hiss eləmişdim ki, yeki ilanı vursam siz ikiniz çıxasız ortaya. Siz biz bilirsiniz mi? Beyninizi ağınızdan keçirirsiniz mi ki siz necə mənə ağır başa gəldiniz? Siz təsəvvür eləyə bilirsiniz? Anasını gördü, bax. Oğlum. Ana? Ben buradayım. Kaçma. Yok ana, heç ara getmirəm. Hələ də billəmə səbisən. Bilirəm hislərin dəyişmədi, amma istəyirəm ki... Mənim hislərim? Az his qoymuşam məndə. Onu deyəcək 100%. Deyir, son 100 ildir ki, bu anı düşünərək keçirmişəm 100 ili. Sana demək istədiyim hər şeyi 100 dəfələrlə təkrar eləmişəm. Ki, sonda başa düşəsən, mənə qarşı necə qəddar hərəkət eləmişsən, necə uğurluq eləmişsən, uğurlamışsan yəni məndən hisslərimi. Amma İndi başa düşdüm ki, bir şey izah eləməyə ehtiyac yoxdur. Sənə ümumiyyətlə ehtiyacım yoxdur. Yox, Kratos, çəkil. Mənə lazım deyil. Nə lazımdır? İntiqam yolundan gedirsən. Sakitçilik gətirməyəcək sənə. Bilirəm, inan. Yəni də bütün Sparta tanrılarını qırmısın, tövmüsən. Bütün Olimp tanrılarını. Sənlə mən sonra həll eləyəcəm işimi. Amma əvvəli ailə. Anasını öldürmək istəyir, desən öl. Çəkil. Başlayır, yenə mi? Həmişə. Döşə, Atrey, döşə. Oh, başından dəydi hamısı. Aha. Ah. Şart. Deyir. Nə deyir? Bizə deyir onu, yoxsa o şeyə deyir. Oh, nəfsi qoydu ala. İkimizi də saxladı. Bax, dəyməyəcəm sizə. Heç birinizi incitmək istəmirəm. Nə deyir, sür yolunu seçin deyir. Biz sənin sehrinlə sənə nifrət eləyirəm. Şart. Nə deyir, oşum. Bunu da bilirəm necə. Davay, yoldan çəkir deyir amıq. Davay. Burda. Ay, qoymadı gücüm işlədim. Sən öl. Oh, nə elədi ala. Uf, getdi böyrək. Dedim dayanın. Rot, nə rot? Ax səni. İlişdirdi bizi. Bunu da tutdu, tutduramadı, daşı götürdü, anasını vurdu. Boynu yoxum, bəsdir. Oğul, məncə çəkilsən yaxşıdır, indi qorxulu olacaq. Bacarmayacam sənə. Yox, oğul. Gözlə! Atrey, nəfəsi kəsildi uşağın, öldü! Nəfəs al. Uşaqda zəhləm geçsə belə istəmərəm ölsün. Bir uşağını itirib Kratos onsuz da. Yox, mənim kranım deyil, qanım deyil. Kimin qanıdır? Bu nə dala? Nə baş verir? Tirsimi qırdıq. Hiss eləyirəm ağrını. Tirsimi qırdıq.
Yaşıl ox. Yenə hiss edirəm. Arvad ona görə oxları əlimizdən aldı. Frey orada hayır qışqırır. Soxçvə. Ay, yaşıl otda artıq yara ala bilirəm deyir. Artıq hisslərini qaytardı. Fisoda hisslərini qaytardı, hər çəkət də. Nə istəsən bizdən? Sağ ol deməlisən, bizə ki, sən kömək elədik. Yox, ana. Uy, bula. Nəhəngi diriltdi arvad. Uy da. Nə olur, Frey bizi öldürmək istəyir, yox. Biz hərəkət edirik, bizi ara satır başqa. Baldur. Amela была в ремне колчана. Похоже, она его ранит. А! Тема бисиз нәди? Хәмен о яшыл бу Атрейн палтарындайды. Ядыңызда ип кырылмышты дие. Кратос мөвәккәте тахты ора. Балдырд ордан вуранда оның әлинә батты. Сән деме тилсими кырмак өчен о лазым имиш. Фрейя ona görə əlimizdən aldamısın tullady. Фрейя bilmir də axı biz ora bağlamışıq onun üstünə birini. Uy da, necə möhtəşəmdir hamısı bir-birinə əlaqəlidir. İndi nəhənglə dalaşırıq. O onu idarə eləyir. Qarışmayın, mən onunla danışacağam. Yox, qadın. O səni öldürmək istəyir. Qoy öldürsün də, nə istəsən. Məni saxlayamazsınız, saxlayamazsınız. Məni heç kim saxlayamayacaq. İmkan verin, öldürsün, vecimə deyiləm. O, qoruyacam onu. Mən imkan vermirəm, o ölsün. Necə də... Həh. Hər şey bitəcək sonda, yaxında. Oh! Oh! Can doldu xiyara. Ayda. Kayf alır. Sən öl mazahistdir. Bayaqdan döşürəm, kayf alır. Oy, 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 yaxşı şeydir. Ağrı. Xiyar sənəsən. Elə döşür axı bizə. Buna bax. De, ala yan. Pulsuz epilasiya. Aha, bun patterlərini öyrənmədən biz niyə dalaşırıq ki bundan? Xiyara bax. Xiyara bax. Bütün Sparta gözümüz qutarır, o da bizdən qaçır. Aha, bununla dalaşmağın nəsə bir yolu var, onda belə çıxır, hə? Mən orada qırmızı daşlar görürəm. Uf. Ağrı hiss eləyirəm, ağrı hiss eləyirəm, mazax hiss gədə. Soyuq hiss eləyirəm. Onda sənə isidək də biraz. Yox deyir, oğluma tərd dəymə. Elə deyəcəm ki. Ah, ilişdirdi bizə. Ay, səni it qızı it. İt qızı it. Elə bayaqdan bizi saxlayırıq, qoymur döşəyək. Buna bax. Ha, yolda tələlər var imiş. Mən də qoyun kimi özümü atıram onların içinə. Mama! Canın azab. Oh, belə şey deyə bilir. Oh, sevirəm deyir. Nəyi sevirsən, hə? Ağrı hiss eləməyi. Sənin nə bilim, nə deyim dayı sənə? Mazaxist gədə, mazaxist. Aha. Bu nədir? Bir dənə də belə. Hop! Bir dənə də belə. Cındıra bax, qaçır el bizdən. Ha, yox, işlədi amma. Sonuncu zərbələr getdi. Ha, bunu zirək tutmaq lazımdır. Bir dənə belə, bir dənə belə, bir dənə belə, bir dənə belə. Ən zoru budur, belə döşürsəm ona. Bu zaman donduran şey çox superdi, bax. Sizə onu deyim. Biraz tələsdik bundan. Of! Of! Böyrək getdi. Yox. Eləmə bunu. Aha. Poxa düşdük. Başı xarab arvadın əlində qalmış. Aha, eyni sıx. Davay, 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 davay. Oğul. Kristal. Ha, ev. Vso, qəşək. Uf, ora düşdü yala. Çox epik döyüş gedir. Atrey. Atrey. Buradayam, yaxşıyam. Hə, səsən dur orada, ox at.
Məndə hər şey zordu. Bu qədər özümü canlı hiss eləməmişdim. Yəni də 100 il cansız, hissiyatsız keçirmişsən. Bəsdir. Triva. Nə Triva? Ayda. Niyə bizə qarşı? Bizim nə günahımız var? Sənin oğlun da bizə hücum eləyən. İndi də səni öldürmək istəyir, xilas eləyirik. Bunu hələ... Triva, canını azar Triva. Aha, qoymadı axıra qədər işlədək gücümüzü. Ah, balta ilə döyməliyik. Bu belə şey deyilə bilir. Ah, ah. Liosta, vur, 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 Liosta elə. Möhtəşəmdir. Gəl bura, Kayfarif, gəl bura. Bu alov gücü də var idi, heç bilmirdim ki. Mən elə bildim ancaq buz şeydir bu. Mən heç fikirləşməzdim, bu belə əyləncəlidir. Nə əyləncəlidir? Mənə döşüyürlər burada, deyir əyləncəlidir. Mən də belə eləyirəm, bax. Haradasan, xiyar? Haradasan? Ayda, pis vaxt işlətdim, buna bax, yoxdur. Ana. Yox, yenə istəyirəm. Yenə istəyirsən, verərəm paysana, nə olacaq? Ax. Çox pis vaxtı şeylədim bu. Gücü işlətdim bayaqkini. De get. Uf, nə dəydi. Xiyara bax. Aha. Uf, nə dəydi balta. Nəcə qolu zadı getmədi. Ayda, başındakını çıxartdı şey, fikir ver. Yox. Bu çox pis şeydir, bax. Dünyada hər şeyi məhv eləyə biləcək şeydədir bu, metal. Getdi anasını öldürməyə. Səni öldürəcəm. Anası qoymadı, dəyilənsin uşağı ona görə. Davay, çıx görün. Nəhəng dirilmədi, nəhəngi sadəcə zombi kimi dirilib. Atrey. Gəl görün bura, getdi. Oğlumdan uzaq dur. Bunu eləməmək lazımdır, eləmə də bunu yəni, belə eləmə. Orta, orada. Uf. Uf. Nə dəydi? Aha. Ha, bunu önce bilirəm, bunu bir dəfə eləmişik. Vur. Qəşək. Öldürəcəyə xeyri yoxdur. Yəni bu boyda tema çıxardır bu oğlum burada. Daha yaxşı tərbiyə verərdin. Daha yaxşı. Daha nə edər? Aha, indi mən hansını tutum, hansını buraxım. Vur görməyif, qəşək. Hoppa. Oğulsan, oğul. Davay. Ah. Sən arxanc. Oh, nə qəşə səhnədə. Siz bu səhnənin epikliyinə baxın. Möhtəşəm səhnədir. Ata oğul döyüşür. Çox möhtəşəm səhnədir. İdi daha doğrusu. Əlini uzaq. A, F, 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 F. Qəşək. Ayda, uşağı vur. Ayda. Siz ölməmişdən əvvəl təşəkkür eləmək istəyirəm sizə, ikinizə də. Sizin Odinin eləyə bilmədiyi şeyi elədiniz. Özümü bu qədər canlı etmək hiss eləməmişdim. Veronik deyilmi? Ah, pisə Spartalı öfkəsi, qəşək. Hop. Nə? Canına zar nə? Yox. Ha, indi pisə, burada döyüşür ya. Nə vaxt siz öləcəksiniz? Ah, pisə, indi bu buzdur. İndi alovlarla dalaşmaq lazım. Ha, yox. Spartan hələ şey qalıbdır. Ha, nə bu xiyar? Tarda. Bu belə eləyirik. Bir dənə belə. Bir dənə belə. Gör nə zor silahdır. Atrey oğul, onları durdurmama imkan verir. Xahiş elə. Nə durdurmaq? Məzələnsən. Təzə qızışmışıq. Aha, üçüncü dəfə. Yaxşı deyib durdurmama imkan verir. Sən, sehrin, sehrin. Başa düş. Nəyə başa düş? Hə, şeyə deyir, oğluna deyir.
Ha bu indi alova döndü. So, indi bunu məni durdurmağa şey ümidlənirsiniz. Təbii ki, öləsən bu dəqiqə. Nə qalıb ki, qana canın qalıb. Gəl görüm. Hə, bir dəfən alovla, bir dəfən buzla. İndi nədir? Alov, buz. Hə, indi buz alova döndü. Bunun deməli belə teması varmış. Aha. Uf, dəymədi. Bir dənə dandur vaxtı, dondur vaxtı. Bir dənə belə. Qəşək. Döşə, döşə Atrey, döşə. Döşə oğlum. Hər şey başqa cür ola bilər. Təbii ki, təbii ki, təbii ki. Sən oğlum özünə yaxşı aparsa. A, bu, a, vəsio, yo, yaxşı vaxtı dəyişdi bu şeyini. Ya mənə qulaq asmısın. Çünki oğlun döşür bizə. Məzərlənsən də. Durub mal kimi baxacam ki məni öldürsün. Aha, bir dəfə də alov. Yox, alov. Öldürəcəm, nəyi öldürəsən? Aha, bu buna təsir eləmir. Buna bu lazımdır. Bir dənə bu, bir dənə bu. Aha, qaçdı oğraş. Son moment qaçdı. Nəysə, eb yox. Onsuz da bizdən qutaramayasan canını. Mən əfsanəvi xaos qılıncları əlimə aldımsa, yəni Kratos olan. Ef, ef! Ay da əlim dəydi, səhv düyməni vurdum. Bir dəfə də vur, qəşək. Ata oğul da bas. Uf, uf, siz bu epikliyə baxın. Siz bu səhnənin möhtəşəmliyinə baxın. Döşə, sağ, sol, sağ, sol. Birinci sinifdə uşaqlarla belə dalaşırdıq şey, tənəfislərdə. Düzdür, belə qırmızı kraska, Ruskanın kraskası demək üçün, Furiosa. Həh, vəsio. Bəlkə oğlunun qolunu, qıçısını kəsək, şikəst qalsın. Qulaqas bir fikrim var. Yılan dilində danışa bilir, oğul. Sən, afərin sən, ayda, nə zor səhnədə, ala. Yılan başını qopardı nəhəngin. Gördünüz ilanın sürətini. İlan istəyəndə necə güclü olur? Aha, Freya da gəldi. Nə möhtəşəm səhnə idi. Allah deyəm, mən şokdayam. Bilmirəm nəyi şərh eləyim. Hə, öldürürük bunu, boğururuz. Davay. Öldür məni. Gözlə, xahiş edirəm. Yəni, seçim verir bizə, yoxsa öldürməliyik? Ata, o... Çətin deyil, o təhlükə deyil. Utduq onu. Sən bizim arxamızda düşməyəsən. Sən qadına dəyməyəsən. Qorumanın ehtiyacım yoxdur. Vəsio. Bu qədəm. Yox, öldürmədik. Əgər ağıllı olsa öldürməyəcəyik. Vəsio, ağıllı ol, öldürməyəcəyik səni. Bax, hər şey öz günahınızdır da, yəni siz hücum elədiniz bizə. Sən. Özünü eləyə, məndən, heç nə, özünü saxlaya bilmirsən elə ana. Nə eləsəm, nə desəm. Yenə də sən. Həyatıma qarışmağa davam eləyəcəksən. Mən səni sadəcə qorumaq istəyirdim, mən. Mən səhvlər eləmişəm, bilirəm. Amma sən azadsan artıq. İstədiyini aldın. Özündə bağışlamağa bir güc tap. Yox. Xiyarsan əsən? Yox. Amma niyə? Eləyə bilmərik. Çünki sən heç vaxt bağışlamayacam. Niyə? Xiyarsan sən? Sən bədəlini ödəməlisən. Məndən uğurladığım həyata görə. Yücə ödəmişəm öz şeyimi. Cərməmi deyim, nə deyim buna la. Amma əgər səni bu sağaldacaqsa, öldür məni deyəcək. Ölümümü görmək istəyirsənsə, işlərini yoluna qoyacaqsa,
Я не помешаю. Сені сақламаяцам. Ха, деді өлдір. Ағла құзағына кетті, анамды, лох. Я знаю. Білерім. Ha, anandı, lompa ket. Öldürmek istedi. Ne, ata? Elleri qaralır onun. Mən səni sevirəm, deyir. Sevirəm. Xiyar sənə, boynu yoxun. Niyə? Niyə qarışırsan ki? Uzaqlaşıb gedə bilərdim prosta. Burada sona çatacaq. Bütün bu biz bu səviyyəyə düşməməliyik. Öldürdü. Sən öl öldürdü. Ay da. Qar. Deyir biz buna düşməməliyik buraya qədər və burada bitməlidir bütün bu. Xəyanət dairəsi. Oğlum, oğlum, yox. Freya. Это его выбор. О, он сетимид. Ой да, бізі өлдіреді бұл. Будут ждать самые жуткие. Сәні ән көті, ән пис, ән иіренс, ән гәттар. Обещаю. Алды чәхмелер көздіңір. Ағырлар. Мен сәнін жәсәдіні бүтін дүнияларын, бүтін 9 дүнияның сакинлеріне көстерезем. Сәнін Sənin qəlbini yedizdirəcəm Helen ən pis varlıqlarına. Sən həyatın qutardı. O məndən hər şeyi aldı. Hər şeyin, nə hər şeyin aldı? Belə cındır oğlu aldı da, başqa iş nə? Oğlun nə qədər poxlar çürüdür, sən hələ də. Sən bir heyvan kimisən. Sən qəddarlıq və əsəb doldurur, sən dəyişməyəsən. Ты меня не знаешь. Сен мені, сен мені танымырсан. Кифайет кадар танырам. Бәс о? Аха. Сын. Оғыл. Слушай меня. Яхшы кулағас. Моя родина зовется Спарта. Вәтәнімін ады Спартады. Ой да, һәр шейі данышыр. Давно я продал душу одному. О вақты бір танры өз рухымы саттым. Чок кәдімді. Я убил многих злодеев. Bir çox insanları öldürdüm. Pis insanları. И многих невинных. Və günahsız insanları, günahkar və günahsız insanları öldürdüm çoxlu. Necədən? Убил своего отца. Атамı öldürdüm. Так в Хеле был твой. Хелдəki babandır deməli. Aa, soxuş gəlirmişsən, artist eləyirmişsən. Sən demə görüb bir şoruğu. Tanrılar həmişə belə eləyir. Yox. Və həmçə elə olmalıdır. Yox, amma elə deyil. Elə olmamalıdır. Oğullar uşaqlarını və atalarını. Ay kişi, yox, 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 qətiyyən. Qətiyyən lazım deyil. Biz istədiyimiz kimi tanrı olacağıq. Biz özümüz seçim eləyəcəyik. Sən mənim yolumu təkrar eləməməlisən. Biz daha yaxşı olacağıq. Apar, leşini apar oğlunu, get. Və onsa döyüşə bilmir. Amma mənə... Hə, nə oldu? Deyəsən pis adamlarıq indi. Onun gözündə, hə. Amma özünü qoruya bilməzdi. Çünki Odin əlini alabaq güclərini. Məncə qaytaracaq ki, Kratosla dalaşa bizim Freya sonra. Ragnarökdə. Mənim gücüm varkən sona qədər getməliyik. Deyən başa çıkmam, sənin gücün həmişə olacaq onsuda. Demişəm də, izah eləmişəm bu temanı sizə. Rəsmi təsdiqlənmiş məlumat. Ki, Kratosun gücü ildən ilə daha çox artır. Başa düşmürəm. Mən bilirdim, onu xilas eləməliydi, amma sonunda bir pis oldu. Pis yox. Sən onun oğlunu öldürdün. Onun oğlunu. Valideyni elə də rahat deyil, övladın. Она бы умерла, чтобы спасти его. Лежьон. Только родитель может это понять. Ты бы дал мне убить тебя? Сам я имкан бердин, сен өлдүрүм. Сенин яшамагын сүн, хэ. Слушай.
Bax. Всем пришлось сделать сложный. Hamının çətin seçimlər olub. Amma hamımız başa düşürük ki, sən düz elədin. Лучше и добрее, если в нём есть Фрейя. Просто дайте ей время. Deyir, sadəcə dünya Freya ilə daha gözəl olur. Nəysə, sözün canı odur, Mimirin ki, düz elədin, Baldur öldürdün. Freya ölsəydi, dünyada azalardı bütün bu yaxşı şeylər. Freya ilə isə bu dünyada daha yaxşı şeylər çox var. Может, Один пообещал, что в Йотунхейме он избавится от проклятия? Наврал, небось. Neyse, deyir, bəlkə o Baldur'u aldatmışdı ki, Йотунхейме yolu tapsaq, sağalasın, zat zırpırt. Nəsə, çox qəribə vəziyyətdir. Daha doğrusu, bilmirəm, qarışıq hisslər keçirirəm hal-hazırda. V общем, uşağı qorumaq üçün Freyanın elədiyi qələtdən danışır. Mənə elə gəlir ki, Ragnarokda sürətəki Freya öz gücünü qaytaracaqdı və dalaşacaqdı Kratosla, dalaşmağa çalışacaq doğrusu. Ya da ki, ağzından bütün yol boyu mani olacaq ona. İndi bilmirəm, Ragnarok belə olacaq mı ya yox. Ragnarok bu arada ikinci hissəsidir, yəni bu davamı. PlayStation'da çıxacaq davamı, amma bilmirəm, o vaxta qədər PlayStation'ım olacaq mı, olmayacaq. Əgər kompüterə çıxsa, Ragnarok, təbii ki, çəkməyə davam edəcəm. Yox, əgər PlayStation'a çıxsa və əgər sponsorumu tapsam, ya kiraya, ya hardansa, ya özüm alsam PlayStation'ı, sizin üçün çəkərəm God of War'ın davamını, böyük məmnuniyyətlə. Amma çətin, hələ ki bilmir nədir vəziyyət. Aha, o Mimir bizə dünyanın yaradılışından danışır, Odin versiyasına görə. Mimir? Ой, простите, парень. Я думаю, нам лучше закруглиться на этом. Məncə burada bitirsə yaxşıdır. Bilmirəm, oxumadım altında nə dedi, qulaq asmadım. İlan hanı, o ilanın gəlmə səhnəsi çox möhtəşəm idi. Uşaq, Mimir demişdi axı ki, hər tanrının öz gücü ola bilir. Mimir nə demişdi ki, sən dilə qarşı bacarığın ola bilər, var da doğrusu. Və həqiqətən də fikir verdiniz, bir-iki dəfə uşaq danışır şey, Mimir ilanla. Və ondan uşaq başa düşürdü necə danışmaq lazımdır. Bu arada ilan hanı həqiqətən. Aşağıda nəsə görürüm, gözü qızıl var. Dala zadni ver, zadni ver, zadni ver, zadni ver. Götür qızılı, getdik. Jotunheimə getməliyik. Ayı girən altını, qızılı. Nəsə, Odin çox əsəb olacaq, çünki oğlunu öldürdük, bir, nəvələrini öldürdük, iki. Amma mənə elə gəlir ki, o ikinci gədə Modi deyilsa, yox, Modi idi, hə, Magnini öldürdük. Məncə ölməyibdi, çünki onu bıçaqladıq, amma sonunu görmədik də. Meydi düşdü prosto, güya meydi. Ola bilər ki, sağdı o. Kim mən elə təxmin edirəm? Məncə sağdı. Gedək görək. Aha. Buradan içəri keçməliyik. Bizə heç kim qarşılamaq istəmir, yox. Gedək görək. Baldur cındır, ilanı vurdu, ilanı incitdi. Burada nə var? Er. Başqa işinə. Gedək görək. Gəlin burada qayd eləyək, hər ehtimala qarşı. Aç görək. Ura! Ha, indi gedirik, nəhəngləri görəcəyik. Əgər planlarla getsə hər şey. Hadi deyil, Jotunheim-i seç və gedək. Yəqin ki. Gedək də gedək. Vanaheim, Vanaheim yox, Jotunheim. Getdik. Aha. İndi Mimirin başını qoymamalıyıq ora. Çıxar görün Mimirin başını, oğul. Baş. Hazır ol. Hə. Götürdüm. Davay, get qoy, apar, tez ol. Ümid eləyək ki, partlamayasın. Bunu heç düşünməmişdim. Bəlkə bunu bir danışaq əvvəlcədən. Yox. Hər şey yaxşı olacaq, əminəm. Hazır. Heç xoş deyildir. Всё, оғыл. Давай. Опа! Алиэкспресстен 50 манаттық лазер алаңда. Мәнде елі бір лазер бар еді, бағалы 50 манаттық. 50 манат дейді, бұрда 50 манатты, орда 20 манат, 10 манат, 20 манат. Яшыл лазерді 5 километра вұрыр. Нәй көздірік? Узақты, әтті 5 де йоғы, цоқ. Бұрдан-бұрдан шәәрін о бір баш көрінірі.
Aha, Jotunheim'e gedirik. Nəhayət, nəhayət. Stop. Getməmişdən əvvəl. Bir-iki söz, hə. Зачем портить такой важный момент присутствием гниющей головы? Niyə kəllə? Bəlkə mən burada gözləyim. Belə önəmli bir ailəvi məsələdə mən niyə olum ki, orada paz olum? Düzdür. Amma sən kimsə tutsapsa, Lady Sif'in məmələrini and olsun ki, bacardız. Halaldır. Gözləyirdik bunu. Görmək istəyirdik bunu. Ooo, yox. Ну ладно. Яхшы, лянат olsun, яхшы. Смотрите тут за головой. Biz dönənə qədər başa baxın, göz qulağın. Mən bunu bacarıram. Yox, bacarmayacağım. Ну ладно. Яхшы. Нәсә, başa göz qulaq olun. Ailəvi söhbətlərdir. Hazırsan? İdiom. Gedək. Və nəhayət dostlar, yolculuğumuzun sonuna gəldik, çatdıq. Annemin külləri, Jotunheimin ən yüksək zirvəsini bul. Jotunheimə qalxırıq, nəhənglərin dünyasına. Mən burada nəhənglər görmək istəyirəm. Sənin planların var. Ayda, başına məzələnəcələrim. Tez eləyin, xahiş eləyirəm. Kendini poplama keçir çocuq, nəsə dedi. Nəhayət nəhənglərin dünyasına gəldi, çatdıq. Mən nəhəngləri görmək istəyirəm, o əfsanəvi varlıqları. Çünki bu onların dünyasıdır, bunlar dolu olmalıdır burada. Ya ilan o boydadsa, indi o boyda ölü Tamir var idi. O belə nə boydaydı. İndi fikirləşin buradakılar nə boydadır, nə qədəmdir. Anasının vəsiyyətinə görə külünü ən yüksək zirvədə atmalıydıq. Ən yüksək zirvə elə bildiyim Midgarddadır. Sən demə Jotunheimdə idi və yolculuğumuz belə başladı və nəhayət yolculuğumuz bitdi. Və nə oldu ala? Kör, yox, kör olmadımış. Ağ işıqdı. Nə oldu ala? Ayaq səsləri eşidirəm, gedirlər. Nə oldu ala? Yaşlıqan biraz səbirli olaq. Aha, nəsə görməyə başlayıram. Ha, getməliyəm. Getməliyəm. Kratos gedir çünki. Ha, küsü. Nəhənglərin dünyası. Bax, divin barmaqlarındayıq. İrəlidə ən yuxarı zirvədir. Orada, bax, görürəm. Nəhənglər anı bəs. Biz bacardıq. Bacardıq. Bəli, bacardıq. Tan nəhənglər. Nədə qılınclarını çıxardırsan? Çıxarmadan olar ki? Yox, külünü çıxartdı. A, qılınçları çıxartdı. Nə eləyirsən? Gizlədəcək heç nəyim yoxdur, day. Day, hər şey danışdı oğluna. Gerək sayını deyərdin, neçədən tanrı öldürdün. O, bax, maraqlı olardı. Ayda, nəhayət, a, bax, izlərdir, bax, şeylərim, zincərlərim. Nəhayət, Kratos azaddır, öz, belə deyim, yükündən. Bəlkə gedəkmi? Çox yaxınıq, imkan ver, qoy, atan kayfını tutsun. Oğul. Hə, külü daşımağına imkan verdi. Ay, ya Allah, can, hazırsan, deyəcək, bax. Hədə, götür, də, tamma. Mamandan mı tanacaq? Sən apar. Ağzı açıqdır, deyil, töküləcək oradan. Dava, getduq. Getduq, nəhənglər hanı? Uyda, bu nədə? Bu nədə? Siz buna baxın. Çox hündürdəyik. Çox. Bura qayıtmalıyıq, sonra yaxşı. Çox hündürdəyik. Çox. Buradan... Oğul. Bir şey yox. Elə bildim ki, səslər eşidəcəm. Yoxsa nə?
Siz bir dənə bura baxın. Necə zordur buralar. Hey, burada kimsə var mı sağ? Nəhənglərin dünyası. Hani nəhənglər? A, bir-bir yoxlaya bilərik. Zor. Bu kimdir? Что это такое? Burası nədir? Наверное, по пути из Мидгарда они все проходили здесь. Я видим, что Мидгардын yoluna hər yerdən buradan keçiblər onlar. Deyəm, başa düş. Ayda, Mimir burada olsaydı hamısını danışardı. Bu nədir? Kimin sifətləridir bu? Bəlkə Midgarddan sağ qaydan nəhənglərdir hamısı. Bu nədir? Odin və Thor hər şeyi məhv eləyirlər. Buna bax, nə qədim yazılardır, buna bax. Xırda-xırda hamısı. Özləri nəhəng idilər, yəqin lupa ilə oxuyurmuşlar. Yeni öykü bulundu. Midgard rüyası. Aa, Midgard'ın teması nə idi? Sən demə bir yerdə yaşayıb paylaşacaqdılar dünyanı. Odin'dən Thor bütün poğ-poğa qatdılar. Bu nədir? Kimdilər, hardadılar onlar indi? Onlar sağ qaldılar. Yəqin burada sağ qalıblar. Deyəm, başa düşmədim. Öz dünyalarında da sağ qalmayacaqdılar bunlar. Hardadılar vəbşə bu nəhənglərin hamısı? Bu kimdir? Mühafiz Tür. Mühafiz Tür'dür. Mühafizə. Qoruyucu. Yaz qutar. Nədir? Ruh ye... A. Az... Ayda. Midgard ölülər üzərinə. Yox, Diyan. Burada ayda neyse qaçdı mı? Bunu çox pis eləyiblər. Mən teni vururam. Teni vururam. Teni vuran vaxtı gedib mənə başqa bir şey çıxır. Öykü. Yotnar tapınağı. Ha, bu böyük nəhənglərin şeyləri, hekayələrdir. Bu, bunlardır. Tomarlar nədir? Tomarlar başqa. Mimirin hekayələri başqa. Bəs şey hanı? Mimirin gözləri. Okey, bunu bildim. Aesirlərin cəzası. Mühafiz dönüyor. Ha, bu. Mühafiz dönüyor. Midgar'ın kaderini gördüğü işğal altında ikinci bir hel. Nə Odin, nə də ölülər Jotunheimə erişə bilməli. Ha, Jotunheimə nə Odin, nə də ölülər gəlməlidir. Yollar kapatılmalı. Biz təbii ki, poxu poxa qatdıq və açdıq yolu. Ümid eləm, axırı yaxşı olar. Yılan və mühafiz hala bizimlə. İlan Yormugantdır, mühafiz də yəqin ki, Tür'ü nəzərdə tutur. Yalnızca onlar umudumuzu canlı tutuyor. Yox edilməyənin üzərinə kiyamət çöktüğü zamanı, ancaq o zaman o mühafiz geri dönəcək. Deyir, artıq yox olmaya gəlib çatanda, yəni az qalanda, mühafiz qayıdacaq geri. İlan isə hələ də oradadır. İlan onda o qədər güclüdür ki, ilan sağ qalıb. Fikirləşin Odinin əlindən, Thor'un əlindən. Yaxşı. Yəqin qorxurlar onlar da ondan. Çünki görmürəm nə Odini, nə Thor'u. Bunu bildiyi mühafiz Tür'dür. O zamana dək daha iyi bir dünyayı düşləyəcəyiz. Korku olmayan, acgözlü olmayan, savaş olmayan bir dünyanı. Odin acgözlü, Thor da prosto xiyardır. Ədalətin təslim ediləcəyi günü bəkləyəcəyiz. Bir şampiyon bəkləyəcəyiz. Tanrıların iyi olduğu haberini bəkləyəcəyiz. Umarım yakında bir bu haberi alırız. Tanrıların iyi olduğu haberini bəkləyəcəyiz. Bu sözü mən eşitmişdim, deyəsən Mimirdən. Bir şampiyon bəkləyəcək. Şampiyon yəqin ki, bizi nəzərdə tutur. Çünki bizə Spartanın şampiyonu və Spartanın ruhu deyirlər həmişə. Mən onları hiss eləməliyəm, amma olmur. Bu yer ölüdür. Nə? Onlara nə oldu? Anam bizi niyə bura yolladı? Hər bir cavab baş daha çox sual yaradır. Ha, buradan gedirik. Diyan, hardadırlar haqqı nəhənglər? Niyə haqqıdan yoxdur, deyir, ölüdür buralar? Ah, nə oldu la? Gözdə ata. Nəsə baş verir. Nə baş verir? Bu nədir? Gizlin yazdılar. Aa, bizim balta. Freya, şeydir bu. Frey. Anası, uşağın. 100% baltalı bir dənə odur. Bu sənin baltan. Anamdır o. Bax. Bir qrup divlə qırışır, dalaşır, mübahisə edir. O devləri tanıyırmış, devləri, nəhəngləri. Ay, sən anan nə qədər adam tanıyır, hə? Bu biz, ay, biz, uğraşdı bizik. Dünya ilanı gördük.
Ama necə? Diyan bunlar hamısı burada əvvəldən var imiş. Bizim Baldur'la davamız. Ve incə nəz oldu axı bu? Bax dur. Onlar her şeyi bilirmişler ne olacak. Əjdahadakı, dağdakı əjdaha, daş kəsən. Tüm bu şəkillər. Bu bizim haqqımızdadır. Blə, başa düşmədim. Nə baş verir? Yox. Bu sən haqqındadır hamısı. Düz deyir də, atası haqqında deyil. Atrey haqqındadır. Amma bu nə deməkdir? Bu deməkdir ki, sən ananın da sirləri var idi. Deyən, hə, nə baş verir? Bilmirdim. Əvvəlcədən hər şey bilirmiş. O bir devdir. O bir devdir. Anası da divdir bunun. Div dediyimiz nəhəng. Nəhəng millətindəndir. Və mən də bir nəhəngəm. Nəhəng tanrı. Uy bilə. Poğa-poğa qatmışıq ki. Tana bax. O niyə bizə demədi onu? Tüklərim biz-biz olub. Uğraşdı bir dəqiqə. Bunu yolladıq. O bizi bura yolladı ki, biz öyrənək bunu. Ama niye bize hakikati demedi özü? Yəqin öz səbəbləri var idi ona. Uşaq nəhəngdi. Baldur'u mən axtarmağa göndərməmişlər. O özü axtarırdı onu. Bilmirdi ki kül olub da anası. Arvadı. Nəsə bir niyyəti var idisə mən ona inanıram. Nə olur olsun. Həm də ki o heç yanılmayıb da, yəni səhv eləmiyib. Gedək. Biz demək olar ki, sona çatdıq. Aha, burada nəsə var gizlin 100%. Vay, o elədir. Atasını öldü... Nə, o nə deyil? Birinin ağzından çıxır, o birisinə başı yarısı yoxdur. Başa düşmədim. Birinin ağzından ruh çıxır, o birisinin ağzına girir. Başa düşmədim. Atrey bizi öldürəcək. Gözlə. Diyan. Biz ölmüşdük. Uzanmışdıq elə ölü kimi. Atrey də bizim qucağımızda. Deməli biz öləcəyik. Qabaqda. Nə? Buradan sonrası da dağılıbdır. Divlər hər şeyi əvvəldən bilirmiş. Hər şeyi. Bu kimdir? Bu Atreydir yəqin ki. Oxatanla, yayla, oxlarla. Bu Atreydir. Profesor niyə keçəldi bu? Bizim kim keçəl eləyib özünü? Burada da Atrey bizi... biz ölürük. Yəni Kratos gələcəkdə. Və Atrey davam edir öz yoluna. Ay, bula. Yox, elə şeyim olar. Kratosu heç nə öldürə bilməz. Mümkün deyil. Ben Mimiri görürəm orada. Ağacın başında da başını görürəm. Nəhlət şeytana. Mənə çox sual yarandı mənə. Çox qəribə suallar yarandı. Biz ölməməliyik, ola bilməz. Yəqin ki, orada nəsə başqa bir şeydir. Bu da yollarımız ayrılmaq deməkdir, yəqin ki. Həm də ki, burada fikir verin, daşların yarısı yoxdur, xarab olub. Ola bilər ki, növbəti kadrda ardasa buralardayıq biz. Mən heç inanmağım gəlmir ki, Kratos gələcəkdə öləcək ya da ki, Atrey onu öldürəcək. Heç sözdə. Özdə Atrey burada keçəldi, niyə? Atreyin yanında canavarlar da var idi. Xeyr ola. Buna bax. O anamındır, nə? O buradaydı, anası. O bizim bütün addımlarımızı əvvəlcədən görübmüş. Elə bil, hər gün həmişə bizləmiymiş. Bizə baxırmış, göz qulaq olurmuş. Bizi evə aparırmış. Sən anan çox moşnu qadın idi də ki, bu boyda haqqaları fırratdı, heç xəbərimiz olmadı belə. Nəhlək şeytana. Mənim beynim bu dəqiqə kaşadı. Ay, nə qış etsəklərdi. Mənim beynim bu dəqiqə kaşadı, konkreti. Yəni, what the fuck? Prosta, yəni. Belə çox bilə, belə ağlında ancaq bunlardır, yəni səslərdir. Nəhənglər anı. Nəhənglər. Nə? Nəhənglər ölüdür hamısı. Niyə? Öldürüblər. Ölü deyil, öldürüblər. Ya acından ölüblər hamısı. Ata.
А тек кутар, yok. Сделаем это вместе. Бир ерде эле аны. А, яхшы бир ерде эле. Сын. Оглум. Көздөр яшарды Кратосун бак. Элин сокочок элеме. Кир бер сехирди тоз. Ямайла келер. Ay sehirdin sen öl. Pay seni. Pay seni. Ne baba direğimiz var he. Konkret temadır. Nehengler niye ölüp? Siz bu dəhşətli mənzərəyə baxın. Bütün hər yer dağlar, hamısı ölü nəhənglərdən ibarət. Hələ bir nəfər də əlini uzadıb yuxarı. Qırmızı dəli. Niyə nəhənglər ölüb? Prşay, Fey. Əlvida, Frey, Fey. Səni sevirəm, ana. Nəhənglər? Hamısı haqqətən də gedib, ölüb, yəni yox olub. Biz buradan getməliyik, burada bir işimiz qalmadı. Atörler çok uzun tərcüm edib. Gedək. Mən rus dilinə baxıb tərcüm edirəm. Arada gözüm türk dilinə sataşır. Hakikaten de böyle çok qəribə tərcüm ediblər. Çok geniş. Anamın div olduğunu, daha doğrusu nəhəng olduğunu anladım. Yarı tanrı, yarı nəhəng. Qismən də öl şey. Ama bir şey başa düşə bilmirəm. Divarda yazılan adı. Devlər məni. Loki? Çoğu bile? Loki. Loki? Мать сначала хотела назвать. Senin anan seni belə adlandırmaq istəyirdi əvvəlcədən. Может, успела сказать Родичу. Yəqin xalqına demişdi əvvəlcədə ki, Loki-dir, oğlum. Ama niye? Этот вопрос мы отложим. Bu başqa bir günün sualıdır. Hadi gedək evə. Сейчас идем домой. Dayan, Loki nədir? Bütün mifologiyanı alt üst eləyiblər, altına... İçinə bəhməz. Annemin külləri. Şok, qutardıq. Oyunu qutardıq. Tirin tapınağına dön. Evə səyahət. Evə səyahət edirik və dön, qutarır. Diyan, mən... Qapı görünür. Diyan, mən saçbaş qalmışam. Çö bilə. Oğul Loki-di. Yarı div, yarı tanrıdır. Əvvəlcədən hər şey bilinirdi. Axırda Kratos ölürmü, ya nədir, ölüm ayağında adam uzanır, bilmirəm nə. Yəqin gücünü Atreya götürür. Ya nə bilim. Nəhənglər ölü. Onu biləm, dedim ya demədim. Amma hamısı ölüb. Niyə ölüblər ki bunlar? Hamısı başı daşa dəyib. Dağlar qucaqlayıb hamısı. Da baxın. Ən qədim odur, bax fikir verin. Nə pis dala sıfatı bizə baxır elə bil. Uyda, bu nə, buna bax hələ. Nəhəng, qoca nəhəng. Başının yarısında şəkil var, tatu var. O, otan uzaqda da nəhəng. Hara baxırsan nəhəng, hamısı da ölüb. Bir də nəsə sağ salamatı yoxdur. Ayda, bunlar nədən, nəysə, deyəm, mən əslində... Mənə daha çox Loki maraqlıdır ki, Loki və nəhənglər, iki dənə şey maraqlıdır mənə. Loki. Tam fərqlidir ki, yəni siz, indi başa düşdüm, niyə burada istəyirdi. Öz qohumlarının yanında. Amma o bilirdim ki, hər şey belə olacaq. İstəyirdim ki, biz bunu görək. İstəyirdim ki, insanlara bunu danışaq, yoxsa gizlədək. Mən bilmirəm. Nə eləyək? Sən qərar ver. Və title-ları görürsünüz, deməli, oyunun sonuna gəlib çatmışıq. Bəli, nəhayət bu uzun bir seriyanın sonudur. Bu qədəm cavabsız suallar. Yəni, bu qədəm cavab aldıq, amma bu qədəmdə sual yarandı, Kratos demiş. Hər cavabdan başqa bir sual yarandı, daha çox sual.
Çox qəribədir. Yəni təmiz Skandinav mifologiyasına fərqli gedir. Yəni bəzi şeylər eyni gedir, bəziləri fərqli gedir. Məsələn, Skandinav mifologiyasına görə Loki Odinin oğludur səhv eləmirəmsə, amma elədimi yoxsa yox? Halbuki Marvel falan hamısı həmişə çocuğa baxıb Loki'ya. Çox qəribədir. Yəni niyə? Ümumiyyətlə. Bəs niyə mən Atreyu adlandırdın? Mən tanrı adı deyil o. Hə, ya deyir, tanrı adı deyil. O bir əskər idi. Spartalı. Böyük bir savaşçı idi. Bütün Spartalılar böyük savaşçı idi. Biz uşaqlıqdan məşq edirdik. Həyatımız disiplin və borc və ölümdən ibarət idi. Həyat həmişə acımasızdı, zırt-pırt. Amma Spartalı Atreus həmişə fərqli idi digərlərindən. O ən pis zamanda belə gülürdü. O bizə ümid yaradırdı bizdə. Ona baxanda bilirdi ki, nə qədəm də özümüzü müharibəyə həsr eləsə bilə insanlarıq. Onun ölən vaxtı... onun ölmək növbəsi gələndə öz həyatını qurban verməklə bir çoxunu xilas elədi. Mən onu qalxanın üstündə gətirdim Spartaya və orada basırdıq. Basırmadıq, yandırdıq böyük ihtimal. Onun xatirələri mənim bütün qaranlıq vaxtlarımı belə işıqlandırırdı. Oho deyir, sən sözə ki deyir danışa bilirsən hekayələri və Mimir danışa eşitmədi bunu. Təbii ki, Mimir orada qaldı. Nəysə, oyunun sonuna gəldik çatdıq. 10 bal üzərinə 15 verirəm. Bilmirəm niyə 15 attım. Yəni, belə deyim də sizə. Bu oyun buna verilən bütün qəpilərə qədər dəyər. Bütün son qəpiyinə qədər dəyər. Mənim fikrimcə çox əyləncəli oyunuydu. Çox nə mənədə əyləncəli. Yəni, bumble oyun deyildi. Çox maraqlı idi bu oyunu oynamaq. Bəzən çətin idi, bəzən məni çaşdırırdı, bəzən məntiqsiz idi. Məsələn, Skandinav mifologiyasında məsələn, qarşı getməyi ya biraz fərqli getməyi mənə ümid verdi ki, məsələn, ilan sonda ölməyə bilər. Və bilmədiyim şeyləri öyrəndim. Məsələn, bilmirəm nə dərəcə ki, məsələn, ilan mifologiya aiddimi, yoxsa yox. Bəzi məlumatlar, amma oyun dünyasına aid idi. Xeyli əyləndim, xeyli stres attım bu oyunu oynadıqca. Şadam ki, bu oyunu oynamaq imkanı oldu məndə. Daha doğrusu, bu oyunu mən almamışam. Bu oyunu Mag'ın oyunudur, Mag alıb. Daha doğrusu, Mag'a hədiyə almışıq. Və necə deyirlər, həm ziyarət, həm ticarət də yəni. Fürsətdən istifadə elədim və sizin üçün video çəkdim. Mag, sənə təşəkkürlər bu oyun üçün, bizə yaratdığın bu imkan üçün. Bu oyunu indirmək üçün də özümə də alacam. Düzdür, bir dəfən keçməyimə baxmayaraq, həqiqətən də alacam, saxlayacam özümdə, yaddaşda. Bir növ hörmət əlaməti olaraq. Çünki adətən orijinal oyunları, yaxşı bəyəndiyim oyunları saxlayıram. Nə deyə bilərəm? Qılıncları maksimum inkişaf elətdirmədi. Qılınclar bundan güclü ola bilərdi. Balta da həmçinin. Sadəcə olaraq harda nəyi qaçıtmışıq bilmirəm. Çünki oyun çox genişdir. Niflheim'i açdıq, nə qədər tapşırıqlar var dünyada kiçik-kiçik, neçə dənə qapılar var. Valkirilərin sonu məsəl üçün sual altındadır ki, Valkirilər niyə hardadılar, niyə ölüblər elə, niyə onlar o pis gündədilər, ölməyiblər daha doğrusu. Məncə Valkirilərə aid ayrıca bir bölüm çəkəcəm. Hansında ki, sırf Valkirilərin ölümü, necə öldürürük onları. Bir döyüş səhnələrini çəksəm uzun çəkəcək. Ona görə hamısını bir bölümdə sıxışdırmaq üçün qısa-qısa qoyacam həmin ölüm məqamlarını və ümumiyyətlə hekayə məqamını. Ya belə deyim, həqiqətən suallar qalıb, çoxlu suallar var. Ümid edirəm ki, Ragnarok hissəsində bütün bu suallara cavab tapacağıq. İkinci hissədə az öncə dediyim kimi, əgər PlayStation-ım olsa və ümumiyyətlə imkanım olsa onu oynamaq, kiminsə PlayStation-ında çəkəcəm böyük məmnuniyyətlə. Olmasa, kompüterdə də nə vaxtsa gəlsə, belə bu oyun gəldiyi kimi 3 il, 2 il sonra ya nə vaxt. Yenə çəkəcəm. Ümid edirəm ki, daha tez çıxar. Belə super oyunudur. Ümid edirəm ki, suallarımıza cavabları Ragnarok'da tapacağıq. İndi evə gedsək. Desən ki, evə gedəcəyik. Vəsio, bu da deyir. Deyir ki, indi evə gedsək başa düşərəm, amma Valkürlərin söhbəti var ortada. Çox qəribə isimdir, deyir ad. Sən verdiyin adı daha çox sevirəm. Ox, oğulsan, oğul. Bizim bu oğul da dedi ki, Valkyrie söhbəti var, köməyimizə ehtiyacı olan başqa şeylər var. Məsələn, əjdaha var, bir dənə tapmamışıq, azad eləməmişik. Nəysə, o missiyalarda eləyəcəyik növbəti bölümlərdə. Yəqin ki, kiçik bir fasilə ilə arada bir-iki dənə
başka oyun videosu paylaşım. Sonradan da onu dediğim paylaşarım. Ki sonda ne oldu? Valkürlerle, sonda ne oldu? Sonuncu əjdaha ile. Ne oldu Allah? Baş atıblar ile burada girdi. Beyler, sizi görməyin necə də şadam. Cüceydayı cüceler mazıq elədi məni. Ne olur mümür? İşte ölçüdülər məni. Sonra başladılar. Sən ara paraq. Buradan uzaqlara. Hop. Sö, gedək. Keşfə davam et. Cüce iyiliklerini tamamla. Tamamlamışam da. Əjdarhaları kurtar. Bunu eləyəcəyik. Musulheim və Nilheim'e yolculuq et. Bunu da eləyəcəyik. Nifilheim ayrıca bölümdür. Orada bir tane de Valkyrie var. Tüm efsanevi yozlaşmış Valkyrie'leri alt etmeni sağlayacak güclü ekipmanı edinmek için dükkanda yeni eşyalar bul. Yaxşı. Valkyrie'ler açığa çıxdı. Tüm yozulmamış Valkyrie'lerin yerleri haritanda işaretlendi. Möhtəşəm. Möhtəşəm. Bütün Valkyrie'ler xəritədə göründü. Möhtəşəm. Super xəbərdir. Həqiqətən də. Çünki onları axtarmaq çox mazgı şeydi. Ah, bir de nesi buradadır? Valkürler, Eir. Eir oradadır. Sonra, başka harda bu bir. Buralarda nəcəb yoxdur, buralarda yoxdur. Buralarda yoxdur. Buralarda yoxdur. Bu nədir? Döbüş, troll. Ah, trollun döyüş var. Bu nədir? Hə, bu şeydir, yüksək konseydir. Valkürleri öldürəndən sonra bura gətirməliyik. Bu iki, Gunnr. Gunnr, Gunnr'ı döyməyə gedirik. Buraları açmamışıq. Və burada qalmışıq, görürsünüz. Mədən. Ya yox, heç ümumiyyətlə açmaq lazımdır mı? Yox, buradan səyahət eləmək lazımdır. Buranı açmamışıq deyə yəqin ki, valkürləri görsənmir. Bu bir. Gözdə, o bir. O iki. İki dənə valkürü tapdım. 63% tamamlamışıq oyunu. Nəhəng yoxdur axı burada, nəcəb şey xəritədə qalıb. Ya yox, ya oradadır. Tak, iki tane Valkür'ü gördüm. İki tane Valkür. Növbət hardadır? Alfheim'de Valkür var. Həh, bir tane buradadır. Olrun. Olrun var burada bir tane. Bu üç. Burada. O, Niflheim'de Rota. Bu dört. Aha, burada yoxdur. Burada da... Aa, burada niye yoktu? Ha, buradakini öldürdük. Bir de sonuncu Felf neydi onun adı? Niflheim. Bir de Niflheim'de var. Niflheim'de. Orada da sonuncu Valkür. Beşinci Valkür. Çünkü biz üçünü öldürmüşüksə 8. Ha, biz o 8 tane Valkür'de de. Yoksa 9. Qaribədir. Bilmirəm. Xatırlamıram. Yeni oyun plus danışdığım bir temada. Ekipman, XP, kert, kümüş ve 7 satın alınmış şeyleri saxlamaq. Ha, qəşəng. Yeni oyun plus bəndi açıldı. Nə vaxt istəsək buradan təzdən oyuna başlaya bilərik. Amma yığdığımız bütün əşyalar bizdə qalır. Məncə valkürləri gedək şey eləyək. Türkün məsəli. Öldürək. Ondan sonra da baxaraq nə eləmək lazımdır. Hədəflərimiz nədir? Tamamlamışıq. Vəsio. Bölümü burada bitirirəm. Bu 20 neçə bölümü mənimlə olduğunuz üçün, kanalımı izlədiyiniz üçün təşəkkürlər. Ümid edirəm ki, əyləndiniz. Ümid edirəm, sevdiniz. Kanal açmaqda məqsədim həmişə bu tip oyunları paylaşıb bu formatda yaymalamaq idi ki bu oyundan qismən çata bildim niyyətimə. İlk seriya deyil kanalda bitirdiyimiz, son da olmayacaq davam elədiyim müddətcə. Bir daha təşəkkürlər izlədiyiniz üçün. Mən Septim, Trigunda Septim kanalına baxırdınız. Ekrandakı Kratos idi, arxa fondakı oğlu Atrey və ya Loki. Növbəti video seriyalarında görüşənə dək.